Azərbaycanda peyvənd olunanların sayı 400 minə çatır. Martın 5-nə olan məlumata əsasən, ölkə üzrə COVID-19 infeksiyasına qarşı 27073 nəfər vaksinasiya olunub. Proses davam edir. Poliklinikalara üz tutanlar əsasən yaşı 50-dən yuxarı olan vətəndaşlardır. Birinci dozanı vurdurdum, heç bir problem olmadı. Özümü qəşəng hiss elədim. İndi də ikinci dozanın vaxtı gəldi, onu da vurdurdum. İndi bir yarım saat gözləyib gedəcək. İnsanlara demək istəyirəm ki, insanlar bu sahədə maariflənməlidir. Çox elə bilir bu ziyandır, qorxuludur. Bir halda ki, bunu həkimlər birinci vurdurur. Həkimlər özünün düşmanı deyil ki, hamı da vurdurmalıdır bunu. Yəni, birinci indi gəlmişəm, gəldim iğnəni vurdurdum. Bələ özümü yaxşı hiss edirəm. Yəni, bir şey yoxdur, bələ adi iğnə kimidir. Bir başqa bir hissiyat, nəsə başqa cəllənmə, nəsə yuxu bastırmə, belə bir şey hiss eləmirəm. İndi özümdə 53 yaşım var. Yəni ki, bu vurulmalıdırsa, vurulmalıdır. Bu bəladan biz qutarmalıyıq da. Ona görə də, yəni gəldim, bu vaksini də vurdurdum. Şükür, indi inşallah ki, xeyirlisi, yaxşı olar. Bir saylı şəhər poliklinikasının baş həkimi Kübra Cabbarovanın sözlərinə görə düzgün təbliğat insanlarda peyvəndlənməyə marağı artırıb. Məhz bunun nəticəsidir ki, hər gün poliklinikaya müraciət edənlərin sayında artım müşahidə olunur. Bizim əhali arasında peyvəndləmə prosesi hal-hazırda aktiv gedir. Bu günləri bayram günü, istirahət günü olmağına baxmayaraq, səhərdən 33 nəfərdən artıq adam peyvənd olunub. Əhalimiz arasında apardığımız təbliğat, işləri yəqin ki, öz işini görür. Televiziya, mətbuatda olan məqalələr hamısı təsiri olub. Əvvəl deməli, peyvəndləmə başlayanda aktivlik aşağı idi. Hal-hazırda isə aktivlik artıb və əvvəl 65 yaşdan yuxarı, hal-hazırda isə 50 yaşdan və yuxarı deməli, yaş həddi arasında peyvəndləmə gedir. Aktivdir, hər şey yaxşıdır. Tibbi Profilaktika İnstitutunun direktoru Profesor Adil Allahverdiyev isə deyir ki, Sinovac şirkəti tərəfindən istehsal edilən Coronavac vaksini Azərbaycanla bərabər bir çox ölkələrdə də öz müsbət təsirini göstərir. Ölkəmizdə artıq Coronavac vaksini ilə bağlı peyvəndləmə işləmləri müvəffəqiyyətlə həyata keçirilməkdədir. Artıq vaksinizasiyanın ikinci mərhələsi başlamışdır və o sahədə də hər hansı bir problemimiz yoxdur. İnsanlarımız artıq görərək ki, gerçəkdən vaksinizasiyanın vücud üçün, insanlar üçün heç bir təhlükəsi yoxdur və hər kəs artıq könüllü olaraq daha çox günbəgün vaksinizasiya olanların da sayısı gedərək artmaqda davam etməkdədir. Bu sadəcə Azərbaycan üçün deyil, eyni zamanda Coronavac vaksininin dünyanın digər ölkələrində də və eyni zamanda Türkiyədə də tətbiq edilməsi həqiqətən də bu Coronavac vaksininin daha başarılı olduğunu ortaya qoymaqdadır. Qeyd edək ki, Azərbaycanda ölkə üzrə vaksinasiya yanvar ayının 18-dən etibarən həyata keçirilir.